Bizlər həqiqətən özümüzü yenidən öz dinimizə təqdim etməliyik. Hər şeydən əvvəl birincisi budur ki, sən elmi aktiv-deaktiv edəcək şəkildə dəyişə bilməzsən. Yəni, elm ya səndə var, ya da yoxdur şəklində olmur. Arada minlərlə rəng tonları var. Əlbəttə, bəzi insanlar olacaq. Allah onları nemətləndirəcək. Hər şeyi atıb, dünyəvi rahatlıqlarından keçib, Əsharə, Mədinəyə, İndoneziyaya, İslamabada oxumağa gedəcəklər. Gedib dünyanın bir sıra yerlərində təhsil alacaqlar, illərini verəcəklər. Amma bunlar istisnadır. Onlar kimi ola bilirsənsə, nə gözəl. Ancaq bu cür ola bilmirsənsə, həmin dəqiqə təslim olma. Demə ki, mən Mədinəyə, Əsharə gedə bilmirəm. Artıq heç bir İslami təhsillə maraqlanmayacam. Yox, sənin əslində edə biləcəyin çox şey var. İslam üçün oturduğun yerdən də çox-çox şeylər edə bilərsən. Yəni, ya elə, ya belə sözünü unut. Ya Şimali Amerikanın müftisi olacam, ya da həyatımın sonuna qədər cahil olaraq qalacam deməməlisən. Yəni, bu cür yanaşma çox yanlışdır. Bizim Şimali Amerikada yalnız bir müftiyə ehtiyacımız var. Bəlkə də 3-4. Bundan çoxuna ehtiyac yoxdur. Amma bu ümmətin, yəni bizim yüzlərlə və minlərlə imamlara, yüzlərlə və minlərlə elmli tələbələrə, İslam dəvətçilərinə ehtiyacımız var. Və sən bu səviyyəyə dünyanı gəzmədən də çata bilərsən. Bunu bacararsan. İkincisi, dediyimiz rəng tonlarının fərqinə varıb və onu daha böyük bir səviyyəyə çatdırmağa çalışmaq. Ehtiyacımız olan şey budur. Bunun fərqinə varan kimi otur və özünə de, nə qədər vaxtın var? Çünki hər birimizin gündəlik 24 saatdan müəyyən qədər ayıracağımız vaxtımız var. Cədvəlini gözdən keçir. Mən nə edirəm? İşə maşınla gedirəm, yoxsa avtobusla? Video dərslər izləməyə və səz yazılarına qulaq asmağa vaxtım varmı? iPod'um var və s. və ilaxır. Mahnılara qulaq asmaq yerinə, mənə heç bir faydası olmayacaq şeylərə qulaq asmaq yerinə, səhabələr haqqında seriyaları dinləməyə başlayım. İslam tarixini dinləyim. Peyğəmbərlər haqqında, fiqh haqqında dərs seriyalarını izləyim. Bu dərslər çox önəmlidir. Çünki sən beləcə elmi səviyyəni başdan ayağa qurursan, öyrənirsən. Bunlar oradan-burdan söhbətlər kimi deyil. Və hər gün bu söhbətləri, dərs seriyalarını dinləməyə, izləməyə qərar ver. Hər bir gün onları axıra kimi dinlə, sonra yenidən dinlə və bildiklərini möhkəmlətmək üçün təkrar et. Səhərlər ayılanda nə edirəm? Evdən çıxmamış 20 dəqiqə internetdə gəzişirəm. Amma buna çox da ehtiyacım yoxdur. Qoy onu 5 dəqiqə edim. Digər 15 dəqiqəmi isə İslam haqqında maraqlı bir kitab oxuyum. Dinim haqqında bildiyimi inkişaf etdirim. Beləcə nə qədər vaxtın olduğunu hesabla və cədvəlini qur. Üçüncüsü, özünə mentor tapmalısan. Bu çox vacibdir. Bilirsiniz niyə? Çünki əgər mentor tapmasan, nəyi və necə öyrənəcəyin barədə heç bir fikrin olmayacaq. Hansı alimlərin kitablarını almalı, hansı dərslərə qulaq asmalı olduğunu bilməyəcəksən. Sən sadəcə ərəbcədə bir ifadə ilə desək, hətəbələyin olacaqsan. Yəni təsəvvür et, kimsə gecə sölə odun yığmağa çıxır. Amma bilmir nə yığır. Əl atıb götürdüyü şey əqrəb də ola bilər, ilan da. Çünki qaranlıqdır, götürdüyünü görmür. Yəni gecənin ortasında odun yığmamalısan. Yığa bildiyimi yığım da deməməlisən. Sənin səndən çox bilən birinə ehtiyacın var. Və bu adamın ətrafdakı ən böyük şeyx olmasına ehtiyac yoxdur. Elə insanları tapmaq da çətindir. Sən elə birini tapmalısan ki, o kəs bu yolları səndən qabaq keçib və çox şeydən xəbərdardır. Və soruşmalısan ki, nə tövsiyə edirsən? Hardan başlayım, hara gedim? Bunu elədinsə, o səni başqa bir səviyyəyə gətirəcək. Və dördüncüsü, istisna olmadan oxumalı olduğun şeylər. Onlardan ən önəmliləri Quran və sünnədir. Bunlar sənin ehtiyacın olan şeylərdir. Bunlar sənin gündəlik rutinin olmalıdır. Hər gün biraz Quran oxu. Əvvəlcə ərəb dilində, sonra isə Azərbaycanca tərcüməsini. Sənin yaşamaq üçün qidaya ehtiyacın var. Ruhunun qidası üçün isə Quran və sünnəyə ehtiyacın var. Qəlbin üçün lazım olan qida Allahın və Peyğəmbərin sözləridir. Əgər səndə bu qida yoxdursa, ruhun öləcək. Hər gün ərəbcə Quran oxumağa vaxt ayır, sonra öz dilində başa düşməyə çalış. Daha sonra bir neçə hədis kitablarından faydalan. Günə sadəcə bir hədis. Tövsiyə edəcəyimiz iki kitab var. Hər bir müsəlmanın evində olmalı kitablardandır bunlar. Bunları alıb ən azı gündə bir hədis oxumaq çox faydalı olacaq. Onlardan birincisi İmam Nəvəvinin 40 hədis kitabıdır. Bu kitabı başdan sona kimi oxuyun. Yeni başlayanlar üçün ən faydalı kitablardandır. Bu kitabı bitirən kimi isə məşhur və möhtəşəm bir kitab olan Riyadus Salihin kitabına keçin. Bu da İmam Nəvəvi tərəfindən yazılıb. Bu kitab sözün həqiqi mənasında sənin üçün yazılıb. Yeni başlayanlar üçün ən praktiki, ən faydalı hədis kitabıdır.
Riyadus-Salihin kitabının demək olar ki, hər dilə tərcüməsi var. Azərbaycan dilinə də bu kitabın tərcüməsi edilib. Bu kitab hər biri üçün lazımlı kitabdır. Quran və sünnədən sonra üçüncü oxuyacağın şey siyərdir, yəni Peyğəmbərin həyatı kitabıdır. Bir müsəlman olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatını bildiyindən əmin ol. Bu həqiqətən çox kədərli bir məsələdir. Nə qədər yararsız məlumatlar bilirik, nə qədər lazımsız məlumatlar öyrənmişik. Bizə heç bir faydası olmayan nə qədər məlumatlar toplamışıq. Musiqi, filmlər, idman haqqında nə qədər lazımsız məlumatlar bilirik. Bunların bəziləri haramdır, digərləri mübahdır. Ancaq heç biri faydalı deyil. Haram olmasa belə heç birində bir fayda yoxdur. Bu bir utancdır ki, bu qədər şeyi başımızda əzbər saxlamışıq. Bu cümlələr nəfsimizə ağır gələ bilər, ancaq təəssüf ki, bunlar reallıqdır. Bu bir utancdır ki, bizim bu qədər faydasız məlumatımız var. Əgər son vaxtlar çıxan film haqqında, son zamanlar məşhurlaşan bir insan haqqında sorğu keçirsək, ən sonuncu reper və yaxud musiqisi kimdir soruşsaq, müsəlmanların əksəriyyəti bu şeylər haqqında çox şey bilir. Və ya idman haqqında statistikalar beyinlərdə əzbər qalıb. Əgər bizim öz dinimiz haqqında, Quran haqqında, Peyğəmbərin həyatı, səhabələr haqqında bu qədər məlumatımız olsaydı, bu ümmət indi çox daha yaxşı halda olardı. Ona görə də bu mövzuları, bu məsələləri bir müsəlman fərd olaraq önəmsəyin və əmin olun ki, bilirsiniz. Qətiyyən demirik ki, bütün idmanları və mübahları tərk edin. Belə şeyləri vaxt tapa bilirsənsə tap. Amma sənin həyatında əsas öncəlik öz dinin olmalıdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.